köklüyün də səbəbi psixologiyadır. Arıqlığın da səbəbi psixologiyadır. İkisində də, yəni insan var depressiyada olanda yemək yeyir, insan var depressiyada olanda yeməkdən imtina eləyir, yemir. Yəni eyni prosesdir. Yenicə bir qadın müraciət eləmişdi, həyat yoldaşından ayrılmışdı. O qadın kilo almaq üçün hər şeydən deyirdi ki, nə olsa yeyərəm. Amma problem o deyildi ki, mən onun gerçəkliğini onu anlatanda başa düşdü. Həyatın yükünü, tamamilə öz evladının yükünü üzərinə almışdı ki, mən bunu idarə eləyəcəm, mən güclü qadınam, mən işləyirəm, mən hər şeyi bacaracam. Niyə olur? Qadın ümumiyyətlə həyata güclü olaraq gəlməyib. Qadın incə məxluqatdır. Yəni incə bir xanımdır. Qadın güc deyil, qadın bərkdir. Hə, qadın kişi də güc faktoru. Güc, yəni mən deməzdim ki, qadınlar güclü olmağı öz üzərinə alsınlar. Almalı da deyirlər. Mən istəyirəm ki, hər bir xanım öz ərinin yanında, öz həyat yoldaşlarının yanında hər zaman incə qalsınlar. Əsl xanımlıq budur.